Qonağımızı dəvət edəcək. Qonaq Qələbəyə Dəstək Hərəkatı İctimai Təşəbbüs Qrupunun sədri, Hədəf Şirkətlər Qrupunun təsisçisi Şəmil Sadiqidir. Dəvət edirik bura. Şəmil müəllim, xoş gördük sizi, salamlayırıq. Xoş gəlmisiniz, böyük məmnuniyyətlə sizi dəvət edirik. Sizinlə çox maraqlı suallarımız olacaq sizə və sizin də bizə çox maraqlı cavabınız olacaq. Hal-hazırda qarşımızda Hədəf Liseyinin hazırladığı Xarı Bülbül mükafatını görürük. Bu mükafat ondan xəbər verir ki, 44 günlük Vətən müharibəsi zamanında arxa cəbhə olaraq ordumuza dəstək göstərdiniz və bu ordumuza dəstək göstərən insanlar mükafatlandırıldı. İstərdiyim məlumat verərsiniz, bax, mükafat haqqında. Çox sağ olun, mən də sizi, xalqımızı günaydın deyirəm və ilk dəfə də mədəniyyət efirində bu ərəfələrdə oluram ki, Zəfər bayramımızı, zəfərimizi təbrik edirəm, mübarəkdir. Bildiyiniz kimi, böyük bir 44 günlük ildırım sürətli müharibə yaşadıq və o müharibədə həm dövlətimiz, həm millətimiz, həm ordumuz birlik göstərdi. Ön cəbhədə olan əsgərlərimiz, hərbçilərimiz döyüşürdü və arxa cəbhə var burada, həm dövlət, həm də xalq olaraq. Biz də Qələbə Dəstək Hərəkatı olaraq iş adamları təşəbbüs qrupu yaratmışdıq ki, müəyyən mənada arxa cəbhədə dəstəyimizi vermiş olaraq, bu istər informasiya cəbhəsində, istər digər sahələrdə. Amma mən bu işlərlə məşğul olduqca, komandanın belə deyişiklə məşğul olduqca görürük ki, arxa cəbhədə o qədər insanların bu müharibənin qazanılmasında səyi, həvəsi, istəyi var ki, ona görə də biz fikirləşdik Dünya Azərbaycanlı Həmrəylik Günü münasibətində ilə 102 belə bir mükafat təsis elədik. Qarabağın simvolu olan, azadlığın simvolu olan. Niyə məhz 102 sayda? 102, Cumhuriyyətimizin 102 illiyidir və rəqəm olaraq simvolik də olmuş olsun. Düzdür, burada 10 milyonluq, 50 milyonluq Azərbaycan xalqını təbrik eləmək olur. Yəni, arxa cəbhə ilə Azərbaycan xalqının hamısıydı. Amma etiraf edeyim ki, çox belə sadə gənclər var idi. Elə bir vəzifəsi yoxdur, elə bir xüsusi titulu yoxdur. Amma bu işə ürək qoydu. Məsələn, sizə deyim, indi jurnalistlərin və sosial aktivistlərin fəaliyyətində sosial şəbəkələrdə, istər beynəlxalq mətbuat orqanlarının, istər Facebook məşhurların səhifələrində girirdim, baxırdım ki, hamı orada döyüşür də. Rəy yazan, etirazını bildirən, müəyyən informasiyayla məlumatlandıran, Azərbaycanın haqlı davasını göstərmək üçün və yaxud da əsgərlərimizə və yaxud da könüllü əsgərliyə gedənlərin, müharibədə olanların, belə deyək ki, yanında olmaq üçün mənəvi, maddi cəhətdən buna dəstək vermək istəyən, istər yardım fonduna dəstəklə, təbliğatla məşğul olan, bu cür gənclər də çoxdur, insanlarımız çoxdur. O baxımdan biz fikirləşdik ki, elə Qarabağ azadlıq simvolu olan bu Xarı Bülbül simvolik heykəlini, deyim ki, bunların hər biri əllə hazırlanıb. Yəni, şablon deyil. Vasif Səttarov bizim liseyin müəllimi, onun sayəsində bir-bir, düzdür, tam olaraq bitməyib. Son 20 dənəsi qalır yekunlaşmaq üzrə. Biz artıq başlamışıq təqdim eləməyə mükafatlarımızı. Bu baxımdan özəl bir heykəldir, heykəlcikdir belə deyək. Elə bilirəm ki, onlara bir təşəkkür, bir vətəndaş olaraq, şəxsən biz olaraq, bir şirkət olaraq, indi sözsüz dövlətimiz daha böyük medallar ilə, təltifnamələr ilə, daha fərqli işləri görənlər eləyir. Amma bir də təsəvvür edirəm ki, bir müəllimdir, amma gecə gündüz informasiya cəbhəsində fəaliyyət göstərir. Gəlin, belə bir sual ünvanlayayım sizə ki, deməli, 102 nəfərə bu Xarı Bülbül mükafatı təqdim olunacaq, elədir mi? Bu 102 nəfərin seçilməyində kimlər iştirak edib? Siz tək özünüz yoxsa digər insanlar var idi? Xeyr, və düşünürəm ki, bizim seçimimiz çox obyektivdir və dostlar bunu çox yaxşı bilirlər. Mən bu mükafat təyin edəndən sonra öz səhifələrimiz istəsələr Qələbəli Dəstək Hərəkatı, istər Hədəf Liste, istər də öz səhifəmdən, Şəmil Sadiq profilindən, səhifəsindən belə bir mükafat təhsil eləmişik. Hər kəs öz ətrafında, arxa cəbhədə daha çox fəaliyyət göstərən insanların adını yazsınlar. Bir xeyli siyaha gəldi bizə, hələ də o siyaha qayılmış olur orada. Biz o siyahları çıxartdıq, təftiş elədi, araşdırıldı. Müəyyənləşdirildi ki, bu uşaqlar, dedim ki, mən son 3 gündə artıq görüşürəm o mükafatları təqdim elədiyimiz şəxslərdən. 102 nəfərlərlə görüşürüz. 102 nəfərlərlə. Jurnalistlər bəllidir. Məsələn, Azərbaycan televiziyasının 7-8 nəfər üzvü var ki, həm Qarabağ cəbhəsində jurnalist fəaliyyətində müxbir kimi fəaliyyət göstərir, həm arxa cəbhədə başda hörmətli Rövşən müəllim olmaq ilə hər gün ayaq üstə bu prosesi canlı göstərmək üçün bu jurnalistlərin fəaliyyəti bir növ bəllidir, hamı bilir kim, harada nə iş görmüş olur. Amma bir də elə adamlar var idi ki, o arxa cəbhədə əsgərlərin yanında olmaq üçün müəyyən sövqat verə bilir, müəyyən mənəvi dəstək verə bilir, yanlarında olur, gəlir, təcili lazımdır, bir ora gedir. Nə bilim, biz müharibə başlamamışdan qabaq yadımıza gəlir, Elnur bəy var idi, təşər yığırdı. Hamı dedi bu təşəri. Bəli. Bütün günü təşər toplayırdılar, hamı fikirləşirdi. Məsələn, o uşaq elə bir
cavan oğlandır, həvəs ilə nəsə eləyir. Və buna görə biz fikirləşdik, şirkət olaraq bizim bir vətəndaşlıq borcumuz, həm də onlara minnətdarlıq hissi olmuş olur. Şəhmən, mənim bir sözlə maraqlıdır. Həmin insanlarla görüşəndə və yaxud onlara bu barədə məlumat verəndə onların keçirdiyi hisslər. Təəssüratlar necə oldu? Çox qəribə bir səmimi etirafı deyim. Dostumuzdur və mən sonra təzə tanış oldum, belə dostluq da yarandı. Amma Facebookdan dostluğumuz var idi. Buna mükafat haqqında məlumat veriləndə sonra mənə təşəkkür yazdı, mesaj yazdı ki, Şamil müəllim, mən de bir oğlum olanda bu qədər sevinmişdim, bir de mükafatı aldığımı eşidəndə. Çünki o, bu işi kimsə görəndə insanlarımız, heç bir eşkəsdə təşəkkür gözləm. Bəli, bəli, vətəndaş olaraq öz mövqeyini bildirirdi. Mən istəyirəndi, borcumdur, hamımızın profilləri bağlandı, hamımızın, nə bilim, Twitterləri bağlandı və yaxud da bütün günü o... Məndə hələ də bağlıdır. Həli, məndə də Twitter getdi, deyəcə, açmıram nazirdən. Bəli. Hə, gedib gəlirdi arxa cəhbiyə, görürsən vəziyyət necədir, orada əskərlərin yanında olursan, o çətinlikləri, proseslərin içində olanda. O baxımdan o ilk yadında qalan Elmarın Vəliyev idi, səhv eləmirəmsə, dedi ki, bir oğlum olanda bu qədər sevinmişdim, bir də mükafatı alanda. Yəni bunun sözsüz ki, mali dəyəri yoxdur, amma bunun mənəvi dəyəri odur ki, sən vətən uğrunda mübarizə aparmısan. Bəli. Bunların da hamısını hamı görə bilmir. Bəzən etiraf edim, sadəcə ətraf görə bilir, tanıdığı adamlarımız görə. Bəzən kimlərsə tənqid edir ki, elə hər qazimizlə görüşəndə şəkil çəkdirirsiniz, hər əsgər yanına gedəndə şəkil çəkdirib paylaşırsam, onları qınamıram. Şəkil çəkdirən əslində bir təşviq olmalıdır ki, mən bugün getdim, əsgərimizin yanında oldum, söhbət elədim, psixoloji dəstək verdim, hər hansı bir işinə yaradım və yaxud da bu bir insani münasibət göstərmiş oldum. Yəni 44 günlük vətən müharibəsi başlayandan etibarən Azərbaycan televiziyası, Mədəniyyət kanalı, İdman Azərbaycan kanalı da mütəmadi olaraq verilişlərində sözün əsl mənasında proqramlarda böyük dəyişikliyi etdilər və biz qazilərimizlə, əsgərlərimizlə cəbhədə baş verən hadisələrin hər birini işıqlandırdıq. Birbaşa bağlantılar oldu. Ki, birbaşa bağlantılarla bərabər bizim əməkdaşlarımızın özü də döyüş bölgəsində iştirak elədi, hətta Anar Şuşalı yaralanmışdı və yaralanandan sonra da ilk qonaq olaraq səhər çağına gəlmişdi, elə sizin yerinizdə dayanmışdı, öz təsiratlarını bizimlə bərabər bölüşürdü. Yəni, bu insanların etdiklərini mükafatlandırmaq, ümumiyyətlə, arxa cəbhədə bir cəbhə olaraq formalaşmaq və ordumuza dəstək olmaq sözün əsl mənasında qürur vericidir. Çünki bu 44 günlük zəfər müharibəsində, Şəmil müəllim, sanki xalqımız özü bir orduya çevrildi və mütəmadi olaraq biz informasiya savaşında mı bütün dünyaya tarixi məlumatlarımızın hər birini olduğu kimi çatdırmaq istədik? Mən onu da deyim, fürsətdir buradan. O müharibə ərəfəsində xalqımızın da, dövlətimizin də, ordumuzun da belə, yəni mənə görə əgər normal, obyektiv dünyanın böyük jurnalları, mətbuat, yayın mərkəzləri belə bir şey yazılarsalar, ilin xalqı, ilin dövləti hesab oluna bilərik. Biz özümüzü tanıyırıq da xalq olaraq, millət olaraq. Amma bu prosesin içərisində biz nə qədər birləşdik, disiplinli olduq. Məsələn, bir nəfər mən görmədim ki, həmin ərəfədə hamı çətinlik çəkir. Da özünə bomba düşür, əziyyət düşür, malı, heyvanı, canı gedir. Bəli. Tərtərdən, beyləqandan, nə bilim, Goranboydan, rayon səridan. Məsələn, dursun, etiraz eləsin, şikayətlənsin və yaxud da nə bilim, çox, bütün proseslər o qədər nizamlanmışdı ki, o vəhdəti görəndə adama çox xoş gəlirdi. Hər kəs eyni ruhda idi və ən əsasda balacalarımız da öz dəstəyini əsirgəmədi və elə sizin də bir layihəniz var ki, uşaqların əsgərə məktub layihəsi. Elə arxa cəbhədə fəaliyyət göstərən mən deyəndə orada həm müəllimlərimizi alqışlamaq olar, çünki müəllimlərimizin böyük fəaliyyəti var idi. Məsələn, biz Qələbə Dəstəyi Hərəkatı ilə ayın 12-si səhv eləmirəmsə 4-ü deyəsən Talış azad olmuşdu. 12-si biz Talışda olduq və müharibənin getdiyi poligon bölgəsində hər dəfə gedəndə əsgərlərimizə, o şagirdlərimizdən, liseyin, hədəf liseyin şagirdlərinə məktublar yazırdıq. Bunu bir rolikləşdirdi. Asan xidmətlə də bir ortaq layihəmiz oldu. Bəli. O uşaqlar o məktubları yazırdılar həvəsinə. Hətta uşağın biri yazmışdı ki, bu məktub kimə çatacaqsa, bilmirəm, balaca kinçin qızı idi, səhv eləmirəmsə, əsgəri açdı bizim yanımızda oxuyur ki, bu məktubu hansı əsgəri alacaqsa, sağ salamat qayıtsın, mənim bu nömrəmə zəng eləsin, ona qurban kəsilsin. Yəni bunu təsəvvür edən dağda, silahın, odun, alovun içərisində oxuyan əsgər nə qədər həvəslənir, ruhlanır. O baxımdan o məktubların götürülməsi, o məktubların təqdim olunması, onlar ilə xalqın sevgisini aparmaq, çox vacib idi və bunu da eləyən hələ bu gündə belə hal-hazırda elə mükafatçılar var ki, çağırırıq ki, sizin mükafatınızı təqdim eləyəcək, deyir, mən Zəngilandayam, Laçındayam, əsgərlərimiz hələ də davam edir bu proses. Hələ də o aktivistlər, o prosesləri həyata keçirmiş olurlar. Şəxsən bir iş adamı olaraq, bir müəllim olaraq, bir təhsil sahəsində maarifləndiriş ilə məşğul adam olaraq
Düşündü ki, bizim idare yetib belə bir xarı bülbül. Ve mən burada qeyd eləmək istəyirəm, Azərbaycan Televiziyası ve Mədəniyyət Kanalının bir çox nümayəndələri de var. 7-8 nəfər bizim Facebook həm idarəyətin seçimidir, həm də sosial şəbəkədə apardığımız sorğuların nəticəsindədir. Azərbaycan Televiziyasının sədri Rövşən müəllim, Samirə Mustafayeva, Samir Oruç, Vüsal Qaraca, Xədicə Sənanqızı, Nailə Babayeva, Rüfət Həmzəyev və Orxan Cabbarlı. Bəli. Bu televiziyada çalışan şəxslərdir. Məsələn, mən Rövşən müəllimdən başqa, Orxan müəllimdən başqa digərlərini sadəcə adını eşitmişəm. Sonra idarəyətlə soruşur ki, bunu niyə təsdiq elədi? Amma tez bir video göstərirlər ki, baxın, plan proseslərdədir və ya da sosial şəbəkəsində baxırsan. Düzdür, hamıya düşür əslində. Bəli. Hər kəsə bir-bir mükafat vermək lazımdır. Çünki hər kəs nəsə elədi. Bütün sahələrdə. O baxımdan biz də fikirləşdik ki, bir növ belə dəyərləndirək də. Bu da bizim minnətdarlıq. Biz sizə təşəkkür edirik ki, sözün əsli mənasında çox dəyər verdiniz və bu onlara böyük bir stimuldur vətəni sevmək üçün və vətənə olan sevgilərini nümayiş etdirdikləri halda bir də sizin kimi ziyalılar tərəfindən belə bir mükafatı layiq görünmələri böyük bir qürurdur və bu mükafatı biz tamaşaçılarımıza təqdim etdik və inanırıq ki, bu mükafatlar qısa bir zaman ərzində kimə ki layiq olubsa ona təqdim olunacaq. Biz sizə təşəkkür edirik. Elimə də təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Təşəkkür. Bu barədə də bizə məlumat verdiyiniz üçün sizə işlərinizdə uğurlar arzulayırıq və inanırıq ki, daim yeni və xoş xəbərləriniz də bizi hər zaman sevindirəcəksiniz. Biz də Mədəniyyət kanalının Səhər Çağı ailəsi olaraq sizi hər zaman burada görməyimizə çox şad oluruq. Eşq olsun. Mən də təşəkkür edirəm. Vaxt ayırdığınız, diqqət göstərdiyiniz üçün ki, biz bunu ümumiyyətlə daha böyük informasiya olaraq çatdıra bildik. Çox təşəkkürlər. Xatırladaq ki, qonağımız Qələbəyə Dəstək Hərəkatı İctimai Təşəbbüs Qrupunun sədri, Hədəf Şirkətlər Qrupunun təsisçisi Şəmil Sadiqi idi. Təşəkkürlər minnətdar gəldiyiniz üçün. Çox sağ olun. Və o xarı bülbülü götürə bilərsiniz. Çünki onun da öz sahibi var. Sahibinə çatdırılacaq. Göstərəcəkdir. İnşallah bizə də qismət olanda bizə də təqdim edəcəksiniz. Təşəkkürlər minnətdar.